Bismillahirrahmanirrahim. Bugünkü bəhsimiz İmam Hüseyn əleyhissalamın qiyamının e, səbəbləri barəsində idi. Hansı zərurətdən İmam Hüseyn əleyhissalamın qiyamı baş verdi ki, cəmiyyətdə tarix boyu buna müxtəlif fikirlər və nəzərlər söyləyiblər və yanlış fikirlər, yanlış nəzərlər də deyilib və çox afsus ki, bu yanlış fikirlərlə zəmanətən ə e, Muhammed cəmaatının e, fikirlərində e, mülhərf eləyiblər, azdırıblar, insanlarda başqa təsəvvür yaradıblar. İmam Hüseyn əleyhissalamın qiyamının səbəbləri tarixdə çox aydındır və Əyyəmin dili ilə Hz. Rəsulullah hətta İmam Hüseyn əleyhissalamla qabaq sözləri ilə və xüsusən də İmam Hüseyn əleyhissalamın öz sözləri ilə, görüş danışıqları ilə tam şəkildə aydın olub və cəmata bəyan olub və dəfələrlə də bu məhərrəmliklərdə və başqa vaxtlarda mənbərlərdən, tribunalardan cəmata çatdırılıb. Həmin o bildiyimiz və eşitdiyimiz hədislərdən bir neçəsini biz təzədən təkrarən çatdıraraq ki, inşallah zehnimizdə təkrar olubsun. Biz bilirük ki, İmam Hüseyn Əli salamın imamət dövrünün bir hissəsi ə e, demək olar ki, yəni, İmam Hüseyn əleyhissalamın yaşadığı dövrün bir hissəsi Maviyə lənətlə Allah əleyhin dövrünə düşüb. Şəh təqribən onədiməbəsən İmam əleyhissalamın imaməti dövründə, ondan sonra da bir müddət İmam Hüseyn əleyhissalamın e, imamət dövrü başlayıb və İmam Hüseyn əleyhissalamın imamət dövründə Maviyəki dünyası dəyişir e, və cehənnəmə vasıl olur. Yezid xilafətə gəlir və Yezidə öz ölməmişdən qabaq cemaatdan biət almışdı əsas insanlardan və bir müddətdən sonra Yezid Mədinənin əmrini çağırır İmam Hüseyn əleyhissəlamdan biət almaq əmrini verir ki, bu hamı məşhurdur tarixdə Mədinənin valisi İmam Hüseyn əleyhissəlam çağırır və İmam Hüseyn əleyhissəlama biət təklif eləyir. İmam Hüseyn əleyhissəlam ilk dəfə ə e, mavi yəni yezidin eee məmuru tərəfindən biat təklifini eşidən kimi ilk sözü ibarət olur bundan ki İnnalillahi və inna ilayhi raciun. Allah tərəfindən qayıtmışıq, Allah tərəfə gəlmişik, Allah tərəfinə qayıdacağıq və biz bilirük ki hər hansı bir müsibət üz verəndə, hər hansı bir çətinlik üz verəndə İnnalillahi və inna ilayhi raciun ayəsini bu tərcizi biz də oxuyarıq, məsumlar da oxuyub və Allah Taala da Qurani-Kərimdə Bəqərə surəsinin 155-ci, 156-cı ayələrində buyurur ki: "Və lənəbləvən nəkum bi şey'in minəl-xəfə vəz-zə'ə və nəksə minəl-ənvəli vəl-ənfusi və səmərat. Biz sizi imtahan eləyəcəyik bir acılıqla, biraz qorxu ilə, biraz mal və canınızda və səmərlərinizdə, faydalarınızda." nöqsanla bu imtahanlar sizin qarşınıza gələcək və Bəşir-i Sabirin latifəli əziz peyğəmbərə buyurur ki, səbr eləyənlərə müjdə verdinlər. Bu işlərin qarşısında və Ardizanda buyurur ki, əlləzin izə səbət hum musibə. Bu şəxslər ki, onlara bir musibət baş verir, üz verir, qalu inna lillahi və inna ilayhi racun. Bu ayəni oxuyurlar, tərciz eləyirlər. Yəni deyirlər ki, Allaha məxsus o, Allah tərəfindən gəlmişdir və Allah tərəfinə də qaydadır. İmam Hüseyn əleyhissalam valinin məmurun bu sözünü eşidən kimi ilk birinci sözü ibarət oldu innalillahi və inna ilayhi raciun. E, yəni bir böyük müsibət baş verir. Bunun mənası budur ki, böyük bir müsibət baş verib. E, Təbii idi ki, orada ayədə əvvəldə deyilən nə qorxu məsələsi idi, nə aclıq məsələsi idi, nə əmlak məsələsi idi, nə səmərat məsələsi idi. Burada bunların hamısından üstün və hamısından böyük və əzim olan bir dənə məsələ idi ki, o da İmam Hüseyn kimi adamın adama, Yezid kimi bir məl ona biat etməli xəbərin çatdırmaqıdır. Biraz düşünəndə Allah Taala'nın yer üzündə bir nömrəli ə dostu və bir nömrəsi vəlisi və Allahın höccəti və hədisdə varımızdır yer üzündə höccət olmasa yer üzü dağlar ləhfələnər ki İmam Hüseyn əleyhissəlamın vücudu ilə yer üzü bərqarar olub sabit olub və bu kainat dövrülər. Bu cürə bir adama Yezid kimi xabiz, paxıl, şarabxor, zinaçər və fasiq bir adamı biət etməəli bəhsə çıxanda doğrudan da İnsan, bəşər, ağılı olan, düşüncəsi olan, təfəkkür və təaqqül edən adam, çün e, bu ən böyük müsibətlərdəndir ki, gəlib nə deyəsən, e, deyəsən ki, İmam Hüseynə cisəngəli Yezidə biət elə Yezidin hakimiyyətini qəbul elə. Məsələ də biz bildiyimiz hakimiyyət deyildi, biz fikirləşdiyimiz hakimiyyət deyildi və biz düşündüyümüz o rəhbərlik, ustalo, kreslo deyildi. O biətin arxasında dinin məhv olmağı deyənirdi, Allahın dinindən aradan getməsi deyənirdi. Ona görə də Əbu İmam Hüseyn Əleyhissalam minallillah və inə iləhi rəziun derdi və kəlmələrindən birində də budur ki, misli lahiyyə bi u mislə mənim kimilər, onun kimilərə biət eləmə. Satda demir, mən Yezidə biət eləmərəm. Deyir eləm mən və mənim kimi nə qədər insanlar var, heç vaxt Yezidən eləməzlər piyat eləməzdər və sözünün ikinci cümləsində Hazrat buyurur ki: və ələl islam məəssalam izqad boliyyətül ümmətə vərain misliyezid. İslamın gərək fətəhəsini oxuyasan. İslam məhv oldu. O zaman ki ümmət gəlib Yezid kimi bir xəlifə, necizid kimi bir hakimlə üzbəz oldu. İndi ümmətin hamısı gəlib əgər Yezidə bağlansa, onda İslam növləcə məhv olub gedəcək və ləkin səmiətu zəddi Rasulullah sallallahu əleyhi və alihi və səlləm yəğul mən özüm həzrət buyurur ki həzrəti peyğəmbərdən eşitmişəm deyirdi el xilafətu muharramatun alə ali sufyan xilafət əbu sufyan övladlarına haramdır cəziid ki dinin əleyhinə bu qədər işlər görürdü və onun əleyhinə görülən işlərin ha adına əmrü və mərufünə həyazmın çar deyirdilər yəni indi də deyilir də Əmr ibnü yani pistiyə qarşı çıxmaq olur Əmr ibnü məruf nəhiy yazmuncar. İndi bir adam şey edan deyir ki mən Əmr ibnü məruf eləməyi və nəhiy yazmuncar eləməyi sevirəm. Öz də Allahla razını yaz eləyəndə bunun mənası budur ki yəni bunu eləyəcək axıra qədər gedəcək. Məsələn Aşura gecəsi ki dəyəşə icazə aldılar bu gecə ilə olmasın səhərə qədər ibadət eləsinlər İmam Hüseynə (ə.s.) buyurdu ki Allahum məinni innəkə təlamu ənnī uhubbəssalāt. Allahım sən bilirsən ki mən namazı sevirəm səhərə qədər də həzrat nənədir namaz qıldı ibadət elədi. Orda da deyir uhobul mərufə və un kril münkəra. Allah sən bilirsən ki mən əmri və məruf və nəhyi zül münkəri sevirəm. Mənası bu idi ki, yəni mən bu işdə çəkinməyəcəm. Nəticəsi də bu idi ki, İmam Hüseyn (əleyhissalam) axıra qədər yezidi hakimiyyətdən salana qədər nə edəcək? Davam edəcək. İndi ya canı ilə, ya qanı ilə, onun fərqi yoxdur da. O işi görəcək ki, necəki gördü. Yəni Həzrət özünün vəzifəsini orada elan elədi. Həzrət demək olar ki, biz xülasə eləsəcəyik də axırda xülasə eləcəyik. İndi xülasə eləyək. Bu idi ki, yəni bir cümlədə götürsək Allahın dininin məhv olmağının qarşısını almaqdan ötəri qiyam elədi. Bunun şər'i vəzifəsidir qiyam eləmək. Ona görə İmam Hüseyn qiyam eləyir. Din təhlükədə idi. Ona görə İmam Hüseyn qiyam eləyir. Dinin ən böyük təhlükəsi hətta Yezid cemaatə məcbur namaz qıldı, Seyyiddə yenə din böyük təhlükədə idi biz zamanata məcbur namaz da qıldırsaydı yenə fasiq adam idi, din təhlükəti idi. İmam Hüseyn (ə.s.) ona qiyam eləyərdi. Bir dəstə hətta bizim zamanada da bəzi bədbəxşlər gəlib deyirlər ki, hakimiyyət davası idi, əm oğlu davası idi, nə bilim stul davası idi, kreslo davası idi. Onların hamısına cavab verir həzrətlər. Allahumme inni ləm əxruc əşrən və lā bətran və lā mufsidən və lā zālimən. Allah, sən bilirsən ki, mən nə təkəbbür üzündən nə tamah üzündən, nə kiməsə zülm eləmə üzündən, nə məsələn həddimi aşıb çığ yıxan eləmək zülmündən, nə üzündən, nə edəməmişəm, qiyam eləməmişəm, ayağa durmamışam. Və innə məxərəc li tələbil islahı fi ümməti cəddi. Mən istəyirəm cəhddimin ümmətin islah eləyirəm. Ona görə onlar ki deyirlər ki, həddində köhnəlib, dinin qanunu falan vaxtlardır, deyirlər köhnəliyə qalanda bi, 60 ildə belə peyğəmbərdən keçirdi İmam Hüseyn əleyhissəlamın vaxtında. Yəni onda da nəsə köhnələ bilərdi. Yəni məsələn 255-ci İmam zamanın dövründə keçirdi. Onda da zamanə dəyişmişdir. Zamanədə fərqlər olmuşdur. Hüquqda, qanunda, cəza sistemində falan da, bəs məkanında mümkündür nəyə ehtiyac oluydu, kimlərinsa nazarında dəyişiləcək ehtiyac oluydu. Amma görsən imamlar onu demir. İmamlar deyir sizlər dəyişilməlisiz. Sən şiyəyə dəyişməlisən, sən müsəlman dəyişməlsən. Ondan sonra sən sünni dəyişməlsən, sən müəmməsihi dəyişməlsən. Din yerindədir. İnnamə xərəsul lifələ bil islahı fi ümməti cəlddir. Qəsdim cəhdimin ümməti islah eləməlidir. Yoxsa Quran yerində, ayə yerində, insanlar dəyişib qanun elə yerindədir. İmam Hüseyn əleyhissəlam deyir ki, mən istəyirəm bəli. O insanlar islahı olsun. Heç dinə adın da çəkmir, çünki ehtiyac da yoxdur heç. İmam zaman da gələndə ümməti islah etməyə gələcək. Qanunu islah etməyə gəlməyəcək. İmam zaman gəlsə xanımların geyimində məsələn əl azburlar dəyişiklik gələsin desincə, hə, biz yaradın islah eləyəc. Onun biləkdən 2 barmağa yuxarı görünməyi haramdır. O vaxt da haram olub, indi də haram olur. 2 dənə tükü görünməyi haramdır. O vaxt da haram olub, indi də haram olur. İnsanların bədbəxtliklərinin böyüklərindən də biri budur ki, onlar e, islahatı harda aparmaq lazımdır, günahı harda axtarmaq lazımdır, səhvi kimdə axtarmaq lazımdır? Nədir? Onu ya bilmirlər. Ya da bilirlər qəsdən yenirlər, özlərinin bilməməzdiyə qoyurlar. Elə bir qalmışıq çöldə, soyuqda Otağın açarı, içəri isti, qəşə, hər şey yerində, yeməyi, içməyə bizdə so, maroz vurur bir çöldə, acs, sus, soyuq. Vaxtarırıq, hamımız açar da bir nəfərin əlindədir. O da bizimlə durur burada. Bu əvəzin ki, öz cibinə baxa ki, açar mənim cibimdə deyə yox, gedib onununun cibinə axtarır. İndi sən islahı özündən eləmə. Açarı özündə axtarmalsan. Ki onda ən böyük müsibət ondadır. Zəinin müsibəti yox idi ki, biz ki deyirik Dün təhlükədə idi, dün müsibət idi. Dünün özündə zatında bir şey yox idi, hər şey yerində idi. Düzdü yə, amma müsibət bunda idi ki, ümmət yerində dəyirdi. Cəzid istəyirdi qanunu dəyişsin ümmətdə deyirdi amin. Mafiyə qanununu dəyişirdi ümmətdə deyirdi amin. Cəzid, "Məsə mafiya Cümə namazının 6-cı gün qılırdı", dedilər ki, əmirül möminin də eləyə bilər. Omaydı üçün fikirləşmirdi axı bundan qabaq həqiqətən mürəllim möminə var idi. Ondan qabaq həqiqi peyğəmbər var idi. Axı bu dinin şarəsi gətirən heç bu işi görmürdü. İnsanlar da heç onu fikirləşmirdilər. Ona görə də Həzrət dedi ki, mən cəddim peyğəmbərin ümmətin islah eləməyəndən ötürür, qiyam edirəm. Ürid və ən anam rabil ma'ruf və anha anil munkar və asirəsıratə cədd və əbi Əliyevin əbi Talibə salam. Mən istəyirəm cemaati yaxşılığa dəvət edirəm. Mən istəyirəm cemaati pisliklərdən uzaqlaşdıram və mən istəyirəm atam Əli və cəddim peyğəmbərin getdiciy yolu ilə gedəm. Fəman qəbiləni bi qəbulul haqq fəllahu qəbul fə bi haqq kim məni həqiqət halda qəbul eləsə Allah da haqqı həməndən yaxındır və mən raddə əleyhə hazar əsbirəm hətta yəgzə Allah. Beynə və beynə qoyun bil haqq. Və kim də mən radd eləsə mən də səbr eləyəcəm ta ki Allah mənnə bu qoğunun arasında bir qəzavat eləsin, mühakimə eləsin və bir pekim çıxarsın və həvə xeyrul hakimin Allah hakimlərin nədir? ən fəridisidir. Çünki bu bu miqdarı İmam Hüseyn əleyhissəlamın qiyamından inşallah səbəblərindən gələcək də də inşallah elə 1-2 dənə yenə oxumalı hədislər var. Onları oxuyaraq Allah Muhammed al Muhammed xatirində bizi haqqı tanıyıb haqqı əməl edənlərdən İmam Hüseyn əleyhissəlamın davamçılarından və İmam Zaman ağanın köməkçilərindən və onun qarşısında şəhid olanlardan qərar versin, dinimizin düşmənləri məhv oladəsın, dinimizə kömək olanlara kömək olsun. İltimas edənlərin duası qabul olasın, ömrünlərində məşkilər var. Al Muhammad al-Muhammad xatirinə tezlikcə canı həllələsın. İnşallah. Salamun alaykum və rahmetullah və bərəkatu. Allahumma salla ala Muhammad və ali Muhammad.